Sitrus meyvələri. Sitrus meyvələrinin tərkibində çoxlu meyvə turşuları var. Bu səbəbdən də onları az qarna yemək olmaz. Meyvə turşuları mədənin selikli qişasını aşılayır. Əgər səhərlər könlünüzdən sitrus meyvəsi və ya şirəsi keçirsə, o zaman əvvəlcə yulaf həlimi için, sonra istədiyiniz sitrus meyvəsini yeyin. Yulaf həlimi mədənin divarını və selikli qişasını agresiv qıcıqlanmalardan qoruyur. Banan. Bananın tərkibində çox miqdarda olan maqnezium ürək damar sisteminə pis təsir edir. Bu səbəbdən də bananı ac qarına yemək məsləhət görülmür. Soyuq içkilər. Ac qarına soyuq maya qəbul etmək məsləhət deyil. Səhər qəbul etmək istədiyiniz mayenin az da ilik olması mədə bağırsaq fəaliyyəti üçün çox faydalıdır. Kofe. Davamlı olaraq səhərlər ac qarına kofe içmək mədənin selikli qişasını qıcıqlandırır. Diş minasını korlayır və qastrit xəstəliyinin əmələ gəlmə riskini artırır. Şirniyyatlar. Səhər tezdən mədə aldığı vəzinin insulin ifrazı zəif olur. Bu səbəbdən də ac qarına çox şirniyyat yemək olmaz. Bu qanda şəkərin miqdarını artıra bilər. Qatıq. Ac qarına qatıq yemək məsləhət deyil. Çünki boş mədədə həzmin getməsi üçün yetərincə lazım olan mikroorqanizmlər vardır. Tərkibində süd turşusu olan maddələr isə bu mikroorqanizmlərin məhvinə səbəb olur. Əgər qatıq yemək istəyirsinizsə, o zaman günorta yeməyindən yatana qədər istədiyiniz zaman yeyə bilərsiniz. Əgər yuxarıda adları seçilən qida məhsullarını ac qarına qəbul edərək sizin mədə bağırsaq və həzm sisteminizdə heç bir xoşa gəlməz dəyişikliklər baş vermirsə, o zaman onlardan az qarına istifadə edə bilərsiniz.